Qərb diyarı birləşdirə bilməsi üçün Aegonun qarşısında böyük sınaq vardı. Dorn. Fatih, Dornla apardığı 9 illik müharibədə rəqibinin 6 krallıqdan xeyli fərqli düşmən olduğunun fərqinə varacaqdı. İstiladan sonra 4-cü ildə Kral Aegon üç tərəfdən Dorn krallığına hücum edərək 1-ci Dorn savaşını başlatmış oldu. Targaryen ağası 30 min nəfərlik ordu ilə birgə Şahzadə keçidinə daxil olaraq Qızıl dağları aşmağa başladı. Kral Əli Orys Baratheon Dorna gedən digər cığır olan Sümük yolunu seçərək 1000 nəfərlik cəngavər ordusu ilə irəlilədi. Fatihin kiçik bacısı Rhaenys Targaryen isə Meraxesin tərkində birbaş İsti-Nizəyə tərəf uçdu. Yaxınlıqda yerləşən Taxta şəhər və Limonağaz məntəqələrini Meraxesin alovuna tuş gətirdi. Aegon ordusu ilə Şahzadə keçidini keçən zaman gözlənilən müqavimətə rast gəlmədi. Ölkənin içərilərinə doğru irəlilədikcə heç bir ordu qarşılarına çıxmadı. Lakin Dornlular başqa taktikaya əl atmışdılar. Şahzadə keçidi boyunca bütün yaşayış yerləri tərk edilmiş, əkin yerləri talan olunmuş və geriyə sadəcə ölü heyvan leşləri ilə yanan evlərin külü buraxılmışdı. Keçidi arxada qoyub Dorn çöllərinə ayaq basan zaman Targaryen ordusu aclıq çəkməyə başladı. Buna görə də Aegon ordunu 2 hissəyə bölüb bir hissəsini Harlan Tyrellin başçılığı ilə cəhənnəm yuvasını ələ keçirməsi üçün göndərdi. Özü isə şimala istiqamət alaraq Səmabadı alıb dağlar yolu ilə şərqə üst tutmağa niyyətləndi. Bu vaxt Orys Baratheon Sümük yolunun dar cığırlarını keçən zaman Dornlular yüksək qayalardan tufan çöllülərin üzərinə daş yağdırmağa başladılar. Dar dağ keçidlərindən canlarını birtəhər qurtaran cəngavərlər cənuba tərəf irəliləməyə davam edərək Will çayının sahilinə gəlib çatdılar. Sıra halında çay üzərindəki körpünü keçdikləri zaman Dorn oxçuları qarşı tərəfdən qəfil ox yağışına başladılar. Cəngavərlər geri çəkilmək istəsələr də, arxalarında böyük bir ordunun dayandığını gördülər. Məngənəyə düşən Orysin ordusu acınacaqlı halda yox edildi. Heç kəsə rəhm edilmədi və hər kəs nəfərinə kimi öldürüldü. Sadəcə fidyə ala biləcəkləri əyanları, o cümlədən də Orys Baratheonu sağ tutaraq, onları girov saxlamaqla kifayətləndilər. Cənuba doğru cəhənnəm yuvasına hərəkət etməkdə olan Harlan Tyrellin vəziyyəti də elə ürək açan deyildi. Qışın gəldiyi anda yağış yağacağını uman Tyrell boşuna ümid edirdi. Hərarəti biraz da artan Dorn çölləri dəmiri muma çevirirdi. Ordu yandırıcı isti və susuzluqdan öncə bütün atlarını, sonra isə döyüşçülərini itirməyə başladı. Cəhənnəm yuvasına gəlib çatan zaman Tyrell ağası adamlarının 1/4-ni itirmiş və şəhəri tərk edilərək xarabazara çevrilmiş halda gördü. Fatihin aqibəti əvvəlkilərinə nisbətən uğurlu oldu. Səmabadı yeyin şəkildə ələ keçirən ordu münbit dağ vadiləri ilə şərqə doğru üst tutaraq Yeronwoodu, Tor və Kabus təpəni ardıcıl şəkildə ələ keçirdi. İsti-Nizəyə inadlı müqavimətə rast gəlmədən daxil olan Aegon burada bacısı Rhaenys'i gördü. Rhaenys ətraf şəhərləri yandırıb külə çevirdikdən sonra İsti-Nizədə heç kimin olmadığını görüb qardaşını gözləmişdi. Düşmənin öz paytaxtında olmadığını görən Aegon buna bircə məna verə bildi. İlanlar qorxub gizlənmiş və əjdahalar qalib gəlmişdi.
Buna görə də İstinizənin böyük salonunda qələbəni qeyd edən Fatih Dornun artıq fəth edildiyini elan edərək sərkərdələrini şərəfləndirib əyanlarına ünvanlar verdi. Gənc Targaryen Jon Rosby ağanı Dornun sahibi elan edərək İstinizəni tərk etdi. Əjdaha Aegon Dornu tərk edib kralın məskəninə çatar-çatmaz Dornlu ilanlar yuvalarından baş qaldırdılar. Qəfil baş verən üsyanlar bütün Dornu hərəkətə gətirdi. Tez bir zamanda Aegonun ələ keçirmiş olduğu Səmaabad, Yeronwood, Tor və Kabus təpə yenidən əvvəlki sahiblərinə qayıtdı. İstinizə və onun ətrafındakı şəhərlər də qəfil üsyana qalxaraq Targaryen qüvvələrini məhv etdilər. Dornlular əsir etdikləri işğalçı əskərləri canlı-canlı doğradılar. Jon Rosby isə İstinizə qülləsindən başı aşağı sallandırılıb, oradan aşağı atılaraq öldürüldü. Rosby'nin faciəvi taleyini eşidən abadın sahibi Tyrell, yerdə qalan qüvvələrlə cəhənnəm yuvasını tərk edib şərqə tərəf üst tutdu. Lakin Dorn çöllərinin bilinməyən bir yerində Harlan ordusu ilə birgə müəmmalı halda qeyb oldu və bir daha da heç yerdə görülmədi. Oris Baratheon isə əsir olduğu əyanlarla birgə ağırlıqları qədər qızıl müqabilində Aegona geri qaytarıldı. Lakin Uyilli Uyil bir daha düşmənə qılınc qaldıra bilməmələri üçün onların qılınc tutan əllərini kəsməyi də unutmadı. İstiladan sonra 6-cı ilə qədər Dornlu ilanlar Targaryenlərin bölgədəki qüvvələrini son nəfərinədək yox edib, bütün Dornu yenidən geri qaytardılar. Bu tarixdən etibarən savaş, qürur, qisas və intiqam hissləri ilə dolu sui-qəsdlər, misilləmələr və ani basqınlarla ötüşdü. Lakin Dornlular yenə də əyilməz, bükülməz və qırılmaz olaraq qaldı. İstiladan sonra 10-cu ildə Rhaenys Targaryenin cəhənnəm yuvasında Meraxeslə birgə öldürülməsindən sonra Aegonun hiddətinin artan hüdudu da ilanların inadını aşa bilmədi. Nəhayət istiladan sonra 13-cü ildə Dornun sarı qurbağası Merya Martell vəfat etdi. Yerinə 60 yaşlı oğlu Nimor şahzadə olaraq keçdi. Nimor Martell onsuz da anasının qüruru üzündən xarabazara çevrilmiş ölkəsinin acılardan dinməsini istəyirdi. Buna görə də qızı Delia Martellin başçılığı altında kralın məskəninə elçi heyəti göndərdi. Heç kəs Dornluların nifrəti üzündən bu təklifi qəbul etməsə də, Fatih şəxsən şahzadə Nimorun ona yazdığı xüsusi məktubu oxuduqdan sonra dərhal əjdaha daşına uçub getdi. Növbəti gün geri qayıtdıqda sülh təklifinə razı olduğunu bildirdi və 7 krallıq ilə Dorn arasında sülh müqaviləsi imzalandı. Beləcə 9 illik müddəti əhatə edən 1-ci Dorn savaşı istiladan sonra 13-cü ildə başa çatdı. Qərbdiyarda hər kəs Dornun zəfərini ləyaqətsiz qalibiyyət, şahzadə Meryanı isə comərd qarşılaşmadan qaçıb gizlənməyə dəli yaxtaran qorxaq qurbağa olaraq görsə də, nəhayətində ilanlar 6 krallığın bacarmadığını etmiş və məğlub edilməz əjdahaları məğlub etmişdilər.